Salam. Salam. YouTube kanalımda hər birinizi hoş gördük. Bir də ki, bir şey açıq gətirmək istəyirəm ki, biz yəni bundan qabaq çəkdiyimiz vlogu etməyə çalışırsan, onu atmağa düşünmürsən hər anda. Yox, hər adamın cəhbəşi var. Atlatdı. Atlatdı. Bir şey açıqlıq gətirirdi. Biz bundan qabaqca çəkdiyimiz vlogu sildik. Çünki, yəni, çox xoşumuza gəlmədi. Bəzi yəni iç vlogum olduğu üçün biraz yəni mənasız olduğunu düşündüm. Aynur Harry Potter açıkçası takıp Harry Potter'da içtim. Ne inirsen? Neyse, açılmıyor. Masum kız tipi. Başka yer tapmalıyıq. Yeni məkan. Deməli, belə bir şey oldu ki, yəni mən Nicarla görüşməyə gələndə yolda bir dənə nənəş gördüm. O da ki, nənə. Bildiyimiz nənə gördüm. O da ki, yəni belə yolu keçməkdə çətinliyi çəkirdim. Mən də kömək elədim. Orada da şey oldu ki, bəs biz əlindən tutub bir söhbət eləyə gəldik qısacası, yəni boş durmadım. Nənədən danışdınız? Nənənin. Tanıdı məni. Nənənin, öz nənəmin yox, başqa tanımadım bir nənənin. Onun da dediyinə görə Bakı belədir də, bir gün qar yağır, 15 gün su olur. Of, şikayətləri kəsər misin Aynur? Əslində haqsız da sayılmaz. Bu qədər, mən ki, bu qədər. Ha, mən də ki, mən də başıma çox şey gəldi. Çox şey gəldi. Yəni, liftə qaldı ilə kifayətlənmirəm. Çünki liftə girmişəm, indi basıram knopkanı. Təbii ki, mənim səbirsizliyimə görə olur. Çünki, nəysə, detallara varmayalım. İki lift var. Onlardan biri var. Balacadır o, nəysə. Ona mindim. Dedim ki, Aynur çox gözləməsin mənə. Boş yer takmalıyım. Amma 16-cı mərtəbədən 1-ə qədər ayaqla düşdüm. Bəli. Artıq çatmışıq məkanımıza. Bir de uşaqları çək. Uşaqları. Uşaqlar çoxdur ama. Bir uşaq da burada. Burada hər növ vətəndaş görə bilərik. Çünki yaşlıdan tutmuş bəbəşəcək. Gəsənə çəkək. Hayla. Uşaq çox sevdi. Ne kışın. Çok güzel kar yağışladı Aynur. Anne çocuğun il kar oynamadığımdan biraz görmemiş kimi etrafa yayılmışam. Kovcasına. Maraqlı keçdi ama. Bəli. Çox maraqlı oldu mənim üçün. Yəni keçirdiyim ilk dəfə idi ki, ən maraqlı qar. Doğum günüm və ondan sonraki gün bu qədər maraqlı olur. Mən də ilk dəfədir ki, Aynurla qar yağanda. Çünki daha bir il qalmışıq. Mən üçün bir il deyil. Bir əsrə bərabər. Başındakı qar rahat əlində. Ay. Burada bir uşaq gördüm. Nicar mənə qar atmağa çalışır. Qar macəri. Aa, atma. Baxın. Hər halda düşmüşdür. Qaçıram şu an. Yəni əsasdır. Hər bir fikrinizi biz önəmsəyirik. Bəyəndirsə like qoymağı, bəyəməsə dislike qoymağı unutmayın. Bye bye. Sağ olun.